Salam aleykum hörmətli izləyicilər, avtomobil əvəzçiləri. Bugün biz Nizami rayonunda yerləşən Qaraj Pro servisdəyik. Bugün sizə Toyota Prius avtomobil barəsində danışmaq istəyirəm. Toyota Prius necə avtomobildir, alarkən nələrə diqqət etmək lazımdır, 30 və 20 kuzalın fərqi barəsində danışacağım. Hal-hazırda yanımda həssət usta elektrikdir, hibrid avtomobillərin təmiri ilə məşğul olan ustadır. Ustamızı salamlayıram. İndi isə keçəcəyik ustamızın bölməsinə. Hal-hazırda biz parilovka olunan bölmədəyik. Ustanın təmir işlərlə məşğul olduğu bölməyə yaxınlaşaq. Gedək. Hal-hazırda həssət ustanın yanındayıq. Bu həssət usta, bu arxada gördüyümüz Toyota Prius 20 kuzalı da. Bu avtomobil sizin yanınıza nə üçün yaxınlaşıb? Bunda deməli batareykalar təmizləndi, farsunka, zaslonka yuyuldu, sonra fara polirovkası olunacaq və s. O da ki, hər bir il, il yarımda bir dəfə olunur, yəni çox maşına baxan adam ümumiyyətlə bunları eləyir. Nəyə görə? Bu kontaktları buraları, yəni istəyirsiniz çəkin. Ora göyərir, yəni akisleniya verir. Akisleniya verəndə ora normal tok keçirmir. Tok keçirmədiyinə görə batareyalar başlayır sıradan çıxmağa və ya motor naqruzkada işləyir. Zaryatka tez azalır, tez boşa, çoxalır, yəni belə maşın səhv işləyir. Farsunka, zaslonka da ki, yığılır ona görə ki, maşın priboyluyur, əsmə halları olur maşında, belə şeylərə görə yığılır. Yəni belə. Bu avtomobillərdə batareya nə qədərdir sayı? 28 dənədir, 20 kuzada, 30 kuzada, bir də Prius V-də 28 dənə olur. Prius C var, balaca modeldir biraz, onlarda 20 dənə olur. 20 dənə olur. Soruşmaq istəyərdim ki, bu Toyota Prius-da da diaqnostika neçədir, bu batareyaların yuyulması, dəyişdirilməsi, qiymətlər barəsində bizə məlumat verərdi. Diaqnostika belə, yəni hələ belə gətirəndə məsəl üçün maşını 10 manatdır, amma alqı satıqı olanda, yəni ümumi yoxlanış, nə bilim, açıb məsəl üçün pasına zadına baxmaq, arxada çıxardıb sveçəyə baxmaq, yəni ümumi yoxlanış 20 manatdır. Belə batareyka təmizliyi 40 manatdır, kulleri də təmizlənir, yəni bir yerlə diksi. Farsunka zaslonku yulması 30 manatdır. Bir də fara polirovkası da var. Məsəl üçün fara saralanda işığa təsiri çoxdur. Yəni işıq zəif vurur. Fara polirovkası da 15 manat. Ümumiyyətlə bu avtomobillər alanda nəyə diqqət eləmək lazımdır ki, sabahsı gün alan şəxs ziyana getməsin də 1500-2000 manat belə ziyana getməsin. 20 kuzalarda əsasən olan problemlər ABS problemidir, pompa problemidir. Bir də ili ucə köhnəlir deyənə batareyka problemi çox olur bunlarda. O da baxır maşına. Ümumi yəni, olaraq batareyaların birinin qiymətini sizə çıxır bu başda? Batareyalar 20 kuzanınki var, məsəl üçün eynidir. Hər ikisi 20 kuza, 30 kuza eyni batareyadır. Prosta il söhbəti var orada. 20 kuzada 2009-a kimidir batareyanın istehsal tarixi. 30 kuzada 2009-2015 arası. Yəni batareya daha təzədir. Daha təzədir. Hə, onu yəni buna qoymaq olar. Yəni hər ikisi bir-birinə gedir. Hə, hər ikisi bir-birinə gedir. 30 kuzaninki indi ilinə görə dəyişir. 50 manat, 60 manat, 20 kuzaninki 40-45 manat. 30 kuza ilə 20 kuzanın fərqi nədir? Onu da deyərdiniz zəhmət olmasa. Fərqi çoxdur. Yəni motorunda fərq var. Yəni 20 kuzada 1.5-dir, 30-da 1.8-dir. 20 kuzada çoxsunda yağ yiyir, 30 kuzada demək olar ki, yəni yağ yiyən maşın yoxdur. Sonra ABS problemi olur 20 kuzalarda, 30 kuzalarda o problem olmur. ABS problemi, hə. 20 kuza neçənci ildən neçənci ilə kimi istehsal olunub? 20 kuza 2005-dən 2009-a kimi, 30 kuza 2009-dan 2015-ə kimi. Aydındır. Həssas usta, bu Toyota 20 kuza və yaxud 30 kuza almaq istəyən şəxslər, yəni bunu bildiyimiz qədər hal-hazırda Bakıda çox insanlar taksi üçün istifadə edir. Yəni nələrə diqqət eləməlidir alarkən? 20 kuzada ABS mütləq yoxlanmalıdır. ABS-də problem tez-tez olur bunlarda. Çünki jitqisti dəyişilmir, ABS-in jitqisti. Yəni dəyişilən deyil, bəli. Yox, dəyişilir, amma onu dəyişən yox. Məsuliyyətsiz yəni, dəyişmirlər. Dəyişmirlər, ona görə də problem yaranır. ABS-dən sonra batareyka mütləq yoxlanmalıdır. Çünki batareyka kaseti məsəl üçün xarabdırsa, indi olur elə şey. Gürcüstanda götürüb yığırlar zəifləri, göndərirlər. Yaxşıları da götürürlər batareykanı.
Elə şey olanda ucu 1300-1400 manata başa gəlir kaseti, zbor dəyişilir. İlkin, ona görə sözü kəsirəm. İlkin diaqnostikada göstərmir də yəqin ki bu bateriyanın zəif olduğunu. Əgər silirlərsə aşıbqanı? Yox, aşıbqanı silsələr də diaqnostik eləyəndə batareykalara nagruşka verilir. Nagruşkada uca bilinir orada hansı zəifdir. Nagruşka diaqnostika nə verir, yoxsa belə maşına nagruşka verilir, diaqnostikada göstərir. Hər batareykanın gücünü göstərir. Göstərir. Aydındır. 30 kuzada da demək olar ki, yəni motordan başqa yoxlanılması şey yoxdur. Yəni eyni ABS, batareyka eyni yoxlanılır. Keçək bu avtomobilin motorxanasına biz tanış olaq. Burada hal-hazırda hansı işləri görmüsünüz? Tanış edərsiniz. Burada zaslonka, farsunka yuldu. Zaslonka çıxartmışdım, yudum, yığdım üstünə, yəni çəkə bilərsiniz. Ondan qabaqda qapqara idi. Həmin o aparat zaslonka aparatdır yəqin ki. Yox, o farsunka. Farsunka aparatdır. Farsunka yur, sonra da yığılacağım üstünə. Bu avtomobildə hibrid mühərrik budur yəqin ki, böyütüm ona. Hə, inverter deyirlər ona, inverter budur. Bu inverterin antifrisidir, yəni bunu bu antifriz inverterin içi ilə fırlanır, altı ilə. Soyutur, bunu soyudur. Bunlarda yəni inverterin antifrizi ayrı olur, maşın benzin ayrıdır, inverter ayrıdır. Hər ikisində 20 kuzada benzinin antifrizi buradadır. Hər ikisi də eyni antifrizdir. Hər ikisində eyni. Bir də bu izləyicilər maraqlı olur ki, bu deyirlər ki, Toyota Prius 60-a kimi benzin istifadə eləmir. Boş söhbətdir. Boş söhbət var. Yəni o qaz basmaqdan asılıdır. 80 ilə gedəndə də batareyka ilə getmək olur. O, olur. İncə qazı bassan olur. Nə qədər sürmək olur ki? Yəni, amma avtomobildə benzin yoxdursa, avtomobil getməyəcək. Yox, getməyəcək. Elə havada, yəni o vəziyyətə kimi də saxlamaq da məsləhət deyil. Yəni, bu onsuz da elektro sayılmır. Yəqin ki, bu hibrid ilə elektronun fərqi... Elektro başqa şeydir, hibrid başqa şeydir. Hibrid sadəcə ekonomiya eləməyə kömək edir. Amma sırf tokla getmək üçün yaradılmayıb bu. Ümumiyyətlə, bu avtomobillərin benzin sərfiyyatı barəsində istəyərdim bizə məlumat verəsiniz. Benzin sərfiyyatı fərqli olur, indi sürməkdən asılıdır, amma ortalama 4 litr yarım, 5 litr yarım olurdu. Ortalama 4 litr yarım, 5 litr yarım. O bateriyanın daha yaxşı olmağına... Bateriyadan da asılıdır o, bəli. Bateriya zəifdirsə, motor yenə də nagruşkada işləyir, ona görə benzin rəsxodu artır. Amma bateriyanın vəziyyəti yaxşı olanda maşın rahat işləyir. Ona görə sərfiyyat aşağı olur. Aydındır. İstəyərdim bu servis barəsində məlumat verəsiniz. Burada hansı işlər görülür? Bizdə burada polirovkadır, keramika, ximçistka, dəmirçi işi, maliyyar işi, bir də elə elektrik işi. Aydın, daha ətrafı göstərər indi. Bir də dəmirçi. Bir şey də deyim, bu 20 kuzalarda pompa problem var. Pompa burada yerləşir. O pompa tez-tez yəni, xarab olur, çünki Bakıya gətirilən pompaların çoxu pistdir. 110-120 manata olur, qoyursam 1 ay, 2 ay çəkmir. Mən onu Mercedesə, yəni peredelkə edirəm, Mercedesin pompasını qoyuram ora. O, yəni ondan qat-qat uzun ömürlüdür. Həm ucuz, həm uzun ömürlüdür. Yəni belə şey də var. Bildiyim qədər həssas usta digər ustalara nisbətdə daha ucuz iş görür. Yəni daha sərfəlidir. İstəyənlər buyurub yaxınlaşa bilər. Avtomobillərin alarkən və yaxud da ki, satarkən diaqnostika elətdirib yoxlatdıra bilər. We'll be right back.
Thank you.